Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, hədisdə deyir, buyurur ki: "İzə marartum bi riyadil cənnəti fərtə'u." Əgər deyir siz bir cənnət bağçasından keçsəniz, oradan deyir qidalanın. Oradan bir şeylər yiyin. Qeylə və mə riyadul cənnə? Deyirlər ki, bəs bu cənnət bağçaları nədir? Ey Allah Rasulü, sual verirlər. Qal hilaqud zikr. Zikr halqaları. Və burada deyir, zikr halqaları dedikdə elm məclisləri nəzərdə tutulur. Həmən o elm məclisləri, hansı ki o məclislərdə Allah yad edilir. Hansı ki orada halallar, haramlar bəlli olur, öyrənilir. Allahın dininin əhkamları aydın olur. Və insanlara öz rəbbləri tanıdılır, öyrədilir. Və bunlar nədir? Zikr məclisləridir, zikr halqalarıdır, elm məclisləri yəni. Allah subhanahu taala ad və sifətləri öyrənilir, əmirləri və qadağaları öyrənilir. Baxın qardaşlar, elm məclislərinin görün nə qədər fəzilətləri var, saymaqla bitməz. Bu sadəcə biridir. Nə deyir Peyğəmbər sallallahu aleyhi ve sellem burada? Cənnət bağçası, subhanallahül azim. Sizdən biri deyir, cənnət bağçasından keçərsə, oradan bir şey götürsün. Oradan bir şey yesin. Üzünü çevirib getməsin. Sənin xəbərin varsa ki, hardasa zikir məclisi var, Allahı yad edirlər orada, elm məclisi var, zikir halqası var, məhrum olma qardaş. Vallahi özün məhrum olursan. Əgər sən bilə-bilə yan keçirsənsə, vallahi billahi tallahi sən məhrum olursan. Orada da soruşurlar, nədir ki o, o cənnət bağçaları? Deyir, zikir halqaları, elm məclisləri. Dünyada bundan üstün, bundan gözəl bir məclis yoxdur, qardaşlar. Vallahi. Ən gözəl yeməklər olsa da, nə olsa da, əgər orada Allahın zikri yoxdursa, o məclis, bərəkətli məclis hesab olunmur. Bərəkətli məclis heç nə olmasa da, Allahın zikri olunan məclisdir. Cənnət bağçası deyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Görürsən? Hansı ki, bu neymətlər əbədidir.